Salam, hər vaxtınız xeyir olsun. 79 yaşlı Birləşmiş Millətlər Təşkilatı adı var, özü yox, qurum təsiri bağışlayır. Artıq dünyada cərəyan edən proseslərə heç bir təsir göstərə bilmir. BMT Baş Assambleyasında qəbul edilən sənədlər yalnız kağız üzərində parıldayır və icra olunmur. Real intervyuda bu barədə danışmaq niyyətimiz var. Qonağım millət vəkili Arzuxan Əlzadədir. Arzuxan müəllim, xoş gördük sizi və qeyd elədiyim kimi artıq BMT öz funksiyalarını yerinə yetirmir, orada onları icra eləmir. Müharibə cinayətləri, beynəlxalq hüquq terminləri artıq sıradan çıxır. Ona görə də soruşmaq istərdim ki, sizcə belə bir quruma bugünkü gündə nə dərəcədə ehtiyac var? Namilə xanım, siz də qeyd elədiniz. BMT elə İkinci Dünya Müharibəsindən dərhal sonra yaranmış bir qurumdur. Gələn il 80 ili qeyd olunacaq və belə demək mümkünsə 80 yaşlı qoca təsiri bağışlayır. Qərarsız, verilən qərarların icra edilməməsi, heç bir nüfuzu olmayan son dövrlərdə xüsusilə bir qurum təsiri bağışlamaqdadır və bunun acısını biz uzun illər ərzində öz üzərimizdə hiss eləmişik. Biz 30 il ərzində Azərbaycan əraziləri işğal altında qalıbdı və yadımızdadır ki, 93-cü ildə Azərbaycanın işğal altında olan əraziləri ilə bağlı BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi qəbul edilmişdi. Ondan sonraki dönəmdə, 2008-ci ildə BMT Baş Assambleyasının Azərbaycanın işğal altında olan ərazilərindəki vəziyyətlə bağlı bir qətnamə qəbul edilmişdi. 92-95-ci illərdə BMT Təhlükəsizlik Şurasının sədrləri tərəfindən 7 bəyanat verilmişdi Azərbaycan torpaqlarının işğal altında qalmasıyla bağlı. Amma nəticə itibarilə biz üzərindən 27 il keçəndən sonra qətnamələrin icrasını öz gücümüzə həyata keçirdik. Faktiki olaraq beynəlxalq hüququ bərpa elədik. Faktiki olaraq BMT qətnamələrinin icrasını özümüz yerinə yetirdik. Halbuki BMT-nin missiyası bu olmalı idi. Bəli, BMT-nin missiyası sülhün, sabitliyin qorunması bütün dünyada dövlətlər arasında münasibətlərin normallaşması və ən əsası da sülhə töhfə verməkdir. Amma təəssüflər olsun ki, bugün dünyamız olduqca gərginliklər içərisindədir və bir çox yerlərdə müharibə ocaqları alovlanmaqdadır. Daha da proses güclənir və yaxşılığa doğru hələ heç nə görünmür və BMT-nin bütün bu proseslərdə iştirakı da əslində elə kağız üzərində iştirak xarakteri daşıyır və BMT bu illər ərzində müxtəlif ölkələrdə, müxtəlif regionlarda baş verən münaqişələrin qarşısını almaq imkanlarından faktiki olaraq məhrum olunmuş bir təşkilat kimi görünür. Özü-özünü məhrum eləmiş bir təşkilat kimi görünür desək daha doğru olar. Əslində o zaman elə 2-ci Dünya Müharibəsindən dərhal sonra BMT əsas o vaxtki güclər tərəfindən, dünyanın əsas 5 aparıcı dövləti tərəfindən formalaşdırıldı və bugünə qədər də struktur dəyişikliyi edilməyibdir. Bu 5 aparıcı dövlət bugün də BMT Təhlükəsizlik Şurasının daimi üzvləridir. Və bugün elə bir vəziyyət yaranıbdır ki, elə BMT Təhlükəsizlik Şurasının üzvləri arasında çox ciddi ziddiyyətlər var. Yəni, təkcə qərb dövlətləri ilə Rusiya arasındakı bugünkü münasibətləri götürsək, onu demək əsas verir ki, konsensusla qəbul ediləcək qərarlar təbii ki, qəbul edilməyəcək və ən əsası da BMT-nin özünün icra mexanizmi, qərarlarının həyata keçirilməsi ilə bağlı ciddi mexanizmi yoxdur, təəssüflər olsun ki. Dəfələrlə bununla bağlı mövqe bildirilibdir. Bir çox ölkələr bununla bağlı mövqe bildirib. İndi hansı ölkənin nə deməyindən, hansı siyasətçi nə deməyindən kənar onu demək istəyirəm ki, əsası Azərbaycan prezidentinin də bununla bağlı çox ciddi fikirləri olubdur. Bəli. Və Azərbaycan prezidenti bundan əvvəlki dönəmlərdə dəfələrlə deyibdir ki, təəssüflər olsun ki, BMT Təhlükəsizlik Şurasının və ümumiyyətcə BMT qərarları bir çox hallarda selektiv xarakter daşıyır. Yəni, hansı o güc dövlətlərinə sərf eləyəndə çıxarılmış qərarlar icra olunur bu və ya digər formada. Amma o dövlətlərə ki, sərf eləmir, bugün o Təhlükəsizlik Şurasının əsas aparıcı dövlətləridir, o zaman çıxarılmış qərarlar da elə kağız üzərində qalır və heç bir halda icra olunmur. Buna görə də bugün artıq elə bir həddə gətirilib, çatdırılıbdır ki, mütləq mənada BMT-nin özünün struktur
dəyişikliklərinə ehtiyac olmalıdır. Çox ciddi islahatlara gedilməlidir. Hətta mən deyərdim ki, bu Birləşmiş Millətlər Təşkilatı əvəzinə yeni bir qurum formalaşdırılsa daha doğru olar. Amma əgər bu qurum saxlanılacaqsa, mütləq bunda islahatlara gedilməlidir. Və bundan əvvəl... Arzuxan müəllim, çox özür istəyirəm. Və siz biraz öncə qeyd elədiniz ki, orada 5 əsas üzv dövlətlər var ki, onlar bir növ həm də dünyada münaqişə ocaqlarının yaranmasında birbaşa onların rolu var. Biz bunu, yəni elə onlar özləri də bilirlər. Və sizin də qeyd elədiyiniz kimi artıq Birləşmiş Millətlər Təşkilatı yenilənməlidir, təzələnməlidir həm də. Və yaxud da ona alternativ bir qurum yaradıla bilərmi? Təbii ki, yaradıla bilər. Bu, dünya dövlətlərinin istəyindən asılı olan məsələdir və bir məsələyə nəzərə almaq lazımdır ki, zamanında dünya əslində iki qütblü dünya idi. O zaman Sovetlər var idi, eyni zamanda Amerika Birləşmiş Ştatları hegemon dövlət olaraq faktiki olaraq bir iki qütb arasında gərginlik davam edirdi. Ən azından hansısa konsensusa gəlmək olurdu. Bugün isə dünya çox qütblü dünyadır. Bugün təkcə iki dövlət, hegemon dövlət kimi funksionallaşdırılmır. Bugün şərqdə deyək, güclər yaranıbdır. Eləcə də Türk dünyası artıq özünün gücünü ortaya qoyubdur. Və həm də birlik təsadüfü nümayiş etdirir. Deyil ki, bəli, birlik nümayiş etdirməklə və təsadüfü deyil ki, Azərbaycan prezidenti də BMT Təhlükəsizlik Şurasında islahatlara gedilməsi və islahatlarla Təhlükəsizlik Şurasının ən azından üzvlərinin sayının artırılması ilə bağlı mövqeyində bildiribdir. İslam Əməkdaşlıq Təşkilatının orada təmsilçiliyi çox vacib olardı hesab edirəm ki, bununla bağlı da prezidentin təklifləri olub. Eyni zamanda Qoşulmama Hərəkatının təmsilçiliyi olsa çox yaxşı olardı. Baxın, bu günləri Təhlükəsizlik Şurası faktiki olaraq bir xristiyan Xristiyan blokudur sanki. Bəli. Nəyə görə, orada ehtiyac nəyə var hər görə halda. İslam Türk dünyası təmsil olunmamalıdır orada. Bu kontekstdə nəyə görə bugün dünyanın əsas güclərindən biri olan Türkiyə, qardaş Türkiyə təmsil olunmamalıdır. Özə NATO-nun əsas aparıcı güclərindən biridir. Yəni bununla bağlı təkliflər verilibdir. Elə yeri gəlmişkən Türkiyə prezidenti hörmətli Rəcəb Tayyib Ərdoğan da hələ bir müddət bundan əvvəl belə bir ifadə diqqətə çatdırmışdı ki, dünya 5-dən ibarət deyil artıq. Təbii. Və 5-dən ibarət deyil deyəndə elə o 5 təhlükəsizlik şurasının üzvünü nəzərdə tuturdu ki, bu dövlətlər dünyadakı prosesləri idarə eləmək gücündə deyillər bu günlərdə. Həmdəsində beynəlxalq hüququ onlar özləri pozur. Əsas məsələdir və müharibə cinayətləri. Bu gün həm orada həm də ki, həmin o dövlətlər özləri bu gün bütün münaqişə ocaqlarının episentrindədirlər faktiki olaraq. Bir çox halda özləri yaradıbdılar həmin o gərginlikləri və bir çox hallarda da elə ondan sonraki dönəmdə də episentrindədirlər. Məsələn, Rusiya Təhlükəsizlik Şurasının üzvüdür. Ukrayna ilə bağlı münasibət göz önündədir. Torpaqlar işğal altında salınıbdır. Hələ 2014-cü ildə Kram ilhaq olunandan sonra BMT Təhlükəsizlik Şurası və ya BMT Baş Assambleyası hansı mövqe sərgiliyibdir. O zaman yadımdadır ki, indi təkcə BMT deyil, axı digər qurumlar da var. Avropa Şurası Parlament Assambleyası var. O zaman Rusiyanın 2014-cü ildə Kırımın ilhaq edilməsindən sonra səs hüququ alınmışdı. Ondan sonra çox mülayim bir münasibət sərgiləndi və nəhayət etibarilə bugünkü hadisələr baş verməkdədir. Eləcə də Fələstin ilə bağlı BMT-nin qətnamələri var, Fələstin dövlətinin yaradılması ilə bağlı. Həmçinin yeri gəlmişkən deyim ki, elə bir ay bundan əvvəl, sentyabrın 18-də Fələstin torpaqlarının işğaldan azad olunması ilə bağlı BMT Baş Assambleyasında bir qətnaməsi qəbul olunubdu. 124 dövlətin lehinə səs verməsi ilə və İsrail tərəfinə 12 ay, yəni bir il vaxt qoyulubdur ki, həmin ərazilərdən çıxsın. Amma biz bugün görürük ki, İsrail artıq BMT baş katibini persona non grata elan edir. Arzuxan müəllim, sizcə bu son hədd deyilmi? Əslində son həddir. Və əslində bu uzun illər ərzində, bu son dövrlərdə bizim dediklərimizin təsdiqidir başqa bir formada. Bir daha deyirəm, əvvəldə dediyim kimi, ən çox bəlkə də BMT qətnamələrinin icra olunmamasından əziyyət çəkən Azərbaycan xalqı olubdur, Azərbaycan dövləti olubdur. Həm də bir laqeydsizliyi var.
bəşər övladına. Çünki beynəlxalq hüquq orada qorunmur və müharibə cinayətlərini bugün biz hamımız şahid oluruq. Elə biraz əvvəl də qeyd elədiniz, yaxın şərqdə cərəyan edən proseslər. Bu cür hadisələrin fonunda belə bir təşkilatın susqunluq nümayiş etdirməsi, təsir mexanizmlərinin sıfıra enməsi hər halda gələcək üçün də müsbət nələrsə vəd eləmir. Təbii ki, bu proses bu cür davam etdikcə, biz bayaq qeyd elədiyim kimi dünyada o gərginlik ocaqlarının bir qədər də alovlandığına şahidlik edirik və faktiki olaraq beynəlxalq təşkilatlar BMT başda olmaqla bu münaqişələrin qarşısını almaq iqtidarında deyil. Ən azından bir təsir eləmək mexanizmi yoxdur və xüsusilə də onu xüsusi qeyd eləmək lazımdır, elə siz də qeyd elədiniz. Bu hadisələrin epicentrində olan əsas güclər bir çox hallarda o münaqişələrin yatırılmasına maraqlı deyillər. Baxın, Qəzzada baş verən hadisələr, minlərlə insanın və bunların içərisində uşaqlar var, bunların içində ahıllar var, dinc əhali var, qətlə yetirilməsinə seyirçi mövqedən baxılması heç bir halda qəbul edilən deyil. Mən bir daha Azərbaycana qayıdıram, biz 30 ilə yaxın müddət ərzində 1 milyondan artıq qaçqın, köçkün problemi ilə üz-üzə qaldıq. Biz bu illər ərzində 1-ci Qarabağ savaşından 2-ci Qarabağ savaşına qədər 20 mindən çox şəhid verdik və 2-ci Qarabağ savaşında da şəhidlər verdik. Və mən hər zaman dediyim bir fikri xüsusilə qeyd eləmək istəyirəm ki, o şəhidlərin verilməsində, o qanların tökülməsində, o talelərin sındırılmasında həmin o beynəlxalq təşkilatların BMT başda olmaqla çox böyük günahı var. Bir sıra o vaxtki də elə vasitəçilik eləyən təşkilatların, ATƏT-in, Minsk qrupunun həmsədrlərdə başda olmaqla, əgər vaxtında beynəlxalq hüquq icra olunsaydı, vaxtında BMT qətnamələri icra olunsaydı, bu qədər şəhidlər də olmazdı, bu qədər qaçqın həyatı yaşayan, taleyi sındırılmış insanlar da olmazdı. Yəni, bu təşkilatlar artıq öz gücsüzlüyünü ortaya qoyubdu və mən hesab edirəm ki, bu son damladır ki, İsrail BMT baş katibi ilə bağlı belə bir qərar verir və onu persona non grata elan eləyir, onu İsrail torpaqlarına ayaq basmamağa çağırır. Həm də inamsızlıq var. Artıq inamsızlıq var. Çünki dövlətlər hər hansı bir problem yarananda müraciət edirlər. Çünki bunu beynəlxalq qanunlar, beynəlxalq hüquq çərçivəsində həll olunmasının tərəfdarıdırlar. Çünki bütün dövlətlər qarşısında da belə bir öhdəliklər var. Amma həmin o qurum özü bunlara riayət eləmir. Yəni, sizcə bu daha nələrdən xəbər verir? Bu dövr ərzindəki bu BMT qətnamələri icra olunmayıb, digər beynəlxalq təşkilatlar üzərlərinə düşən funksiyaları lazımınca yerinə yetirməyibdilər və proses belə gərginlikləşməyə doğru gedir. Və bütün bunun fonunda biz görmüşük ki, əslində beynəlxalq hüquq ayaq altına atılıbdır. Və o beynəlxalq hüququn norma prinsipləri, hansıları ki, həmin beynəlxalq təşkilatlar qorumağa və onun tələblərini icra eləməyə borcudurlar, onlar icra olunmayıbdırlar və artıq real olaraq belə bir fikir formalaşıbdır ki, beynəlxalq hüquq əvəzinə bir dünyada güc hüququ var. Yəni, kim güclüdürsə, o haqlıdır prinsipi ilə çıxış edilirsə, deməli, artıq bu təşkilatlar öz funksionallığını itiribdilər və mütləq mənada ya başqa bir yeni təşkilatın qurulmasına ehtiyac var və yaxud da ki, bu təşkilatların öz daxilində ciddi islahatlara gedilməsinə çox ciddi ehtiyac var. Çünki bu cür davam eləyəcəksə, artıq məsələ o həddə çatıb ki, BMT Təhlükəsizlik Şurasının üzvü olan dövlətlər belə digər dövlətləri nüvə silahından istifadə etməklə təhdid edirlər. Artıq belə bir təhdid var. Belə bir təhdid var. Halbuki elə BMT-nin özünün bir sıra konvensiyalar var, nüvə silahından istifadə etməməklə bağlı, qadağan edilməsilə bağlı, silahsızlaşdırılmaqla bağlı. Çağırışlar elə kağızda olan bir kağız parçası olaraq qalıbdılar və beynəlxalq hüquq bir daha deyirəm, ayaq altına atılıb deyə və icra mexanizmi yoxdur deyə mütləq mənada islahatlara gedilməlidir. Əks halda nüvə silahından istifadə bu artıq son həddir və bu bəşər evladının dünyanı məhvərindən çıxara biləcəyi deməkdir. Yəni, bunun sos siqnalı verilməlidir, həyəcan siqnalı çalınmalıdır. Bu cür davam eləyə bilməz təbii ki, ya ciddi struktur islahatlarına gedilməlidir və ya yeni təşkilatların qurulması ilə bağlı ciddi məsələlər ortaya qoyulmalıdır. Arzuxan müəllim, sizcə bu dünyadakı hərbi toquşmalara BMT-nin laqeyd yanaşması bilərəkdən həyata keçirilir?
Yəni biz buna bu formada yanaşa bilərikmi ki, bu bunlar bunu bilərikdən edirlər. Mən Azərbaycan prezidentinin dediyi fikirlərə istinadən dedim ki, BMT qərarları bir çox hallarda selektiv xarakter daşıyır. Yəni BMT daimi üzv olan, Təhlükəsizlik Şurasının daimi üzv olan aparıcı dövlətlərin maraqlarına, siyasi, hərbi, iqtisadi maraqlarına xidmət edirsə, o qərarların icrasına çalışırlar və onun həyata keçməsinə nail olurlar. Bir o qədər onların maraqlarına xidmət eləmirsə məsələlər, o zaman elə kağız üzərində qalır və bu da ondan irəli gəlir ki, və bir daha deyirəm, həmin dövlətlər yalnız bu beynəlxalq təşkilatlardan öz maraqların çərçivəsində istifadə etməyə üstünlük verirlər. Bugün o həm istər Təhlükəsizlik Şurasının daimi üzvləri olsun, istər dünyanın bir sıra digər aparıcı dövlətləri olsun. İndi uzun müddətdir ki, Almaniyada Təhlükəsizlik Şurasının üzvü olmağa çaba göstərir, amma imkan verilmir ona da. Məsələn, Fransanı götürək və bildiyiniz kimi neokolonializm siyasətini yürüdür, amma ona stop deyən də yoxdur. Çünki özü də bunu 21-ci əsrdə kolonializm siyasətini yürüdən bir dövlət BMT Təhlükəsizlik Şurasının üzvüdür və davam eləyir bu günləri. Onun o müstəmləkə altında saxladığı xalqlar, dövlətlər hələ də çox böyük əziyyətlər çəkməkdədirlər, amma Fransa çox rahat arxayın olaraq, əl qolunu sallayaraq BMT Təhlükəsizlik Şurasının üzvüdür və özünə lazım olduğu təqdirdə, öz maraqlarına xidmət elədiyi təqdirdə veto qoymaq hüququna da malikdir, o statusundan istifadə eləyərək. Ona görə də eləcə də Amerika Birləşmiş Ştatları, eləcə də Rusiya özü. Təbii ki, bu da bir daha ondan irəli gəlir ki, bu dövlətlər öz maraqları çərçivəsində beynəlxalq təşkilatlardan istifadə edirlər ki, bunu da qarşısı alınmalıdır mütləq mənada. Son olaraq Arzuxan müəllim soruşmaq istərdim. Biz ayrı-ayrılıqda həm Amerikadan danışdıq, həm Fransadan danışdıq. Sizcə biz bu cür dövlətlərə, həm BMT Təhlükəsizlik Şurasında təmsil olunan dövlətlərə nə dərəcədə inanmalıyıq? Halbuki onlar müharibə cinayətlərinin elə ön sırasında dayanıblar. Heç bir inamdan söhbət gedə bilməz. İndi Azərbaycan yaş etibarilə yeni bir dövlətdir müstəqil olaraq. Müstəqilliyimizi cəmi 30 il bundan əvvəl, 32 il bundan əvvəl bərpa eləmişik. Amma artıq şükürlər olsun ki, Azərbaycan xüsusilə də 2-ci Qarabağ savaşından sonra ərazi bütövlüyünü və suverenliyini bərpa eləyəndən sonra həm də qardaş Türkiyə ilə tandemdə bu regionun söz və güc sahibinə çevrilibdir və son dövrlərdə görürsünüz, Amerika Birləşmiş Ştatlarından edilən hansısa haqsızlığa görə Azərbaycan dərhal bir direniş göstərir. Eləcə də Fransa ilə bağlı Azərbaycan direniş göstərir və artıq Azərbaycan bərabər səviyyədə o dövlətlərə öz haqqını, hüququnu diktə eləməyə real imkanları olan bir dövlət kimi çıxış eləməkdədir və gücümüz artdıqca təbii ki, biz də Türk dünyası ilə birlikdə bir dünyanın qütblərindən birinə çevrilməyi hədəfləmişik və bir daha deyirəm, təəssüflər olsun ki, dünyada beynəlxalq hüquqdan kənar bir güc hüququ da var ki və bu güc hüququ da bugün əsas amillərdən biridir və güclü olmalıyıq ki, haqsızlığa uğramayıq. Arzuxan müəllim, mən sizə təşəkkür edirəm, çox sağ olun. Təşəkkür edirəm. Belə, xatırladım ki, real intervjuda qonağım millət vəkili Arzuxan Əlzadə idi. Biz Arzuxan müəllimlə Birləşmiş Millətlər Təşkilatındakı cərəyan edən proseslər barədə danışdıq.